İnsanlar Ramazan bayramı ilə əlaqədar tətil günlərində rayonlara üst tutur. Müxtəlif bölgələrdə hotellərə və fərdi evlərə tələbatın artdığı müşahidə olunur. Bu isə təbii ki, qiymətlərə də təsir göstərir. Ümumiyyətlə, qiymətlər digər bayramlarda da iki qat qalxır. Bu, regionlardan asılıdır. Məsələn, Şamaxıda 70-80 manat arasında olan həyət evləri bayram günlərində 150-160, 110-150 manat arasında olan villaların qiyməti isə 200-300 manat arasında dəyişir. Qəbələdə isə adi günlərdə 80 manata olan ev 170-180, günü 150 manata olan villalar isə 250 manata təklif olunur. Bəs iki qat qiymət artımının səbəbi nədir? Məsələ ilə bağlı əmlak məsələləri üzrə ekspert Nüsrət İbrahimli Baku Postaza açıqlama verib. Onun sözlərinə görə, bu qiymət artımları mövcud inflyasiya ilə bağlıdır. Bunun bayramlarla əlaqəli olduğunu düşünmürəm. Buna son aylarda baş verən inflyasiyanın məntiqi ardıcılığı kimi baxıram. 2022-ci ilin sonu, 2023-cü ilin ilk rübündə qiymətlər bahalaşıb. Bu da nəticə itibarilə insanların həyat tərzinə də təsir göstərir. İnsanların problemləri çoxalıb, həlli isə bahalaşıb. Ona görə də evlərini kiraya verən şəxslər onun qiymətini artırırlar. Ekspert fərdi evlərlə yanaşı otellərin də xərclərinin artdığını vurğulayıb. Otellərin də xərci çoxalıb. Əvvəl kartofu 70-80 qəpiyə alırdılar, indi isə 1 manat 50 qəpiyə alırlar. Digər meyvə və tərəvəzlərdə də belədir. Eyni zamanda inflyasiyaya qarşı işçilərin də əmək haqqı artırılıb. Bütün bunlar hotelin maya dəyərini qaldırır. Ona görə də hotel sahibləri zaman-zaman əllərinə bəhanə düşdükcə qiymətləri qaldırıb vəziyyəti yaxşılaşdırmağa çalışırlar.